Dövlət qurumlarına və vətəndaşlara qarşı kiber hücumların sayı kəskin artıb. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidmətinin bu barədə məlumatında bildirilir ki, son zamanlar həm dövlət qurumlarına, həm də vətəndaşlara qarşı yönəlmiş kiber hücumların sayında kəskin artım müşahidə olunur. Cinayətkarlar şəxsi məlumatlara, maliyyə resurslarına və dövlət informasiya sistemlərinə icazəsiz giriş əldə etmək üçün getdikcə daha mürəkkəb metodlardan istifadə edirlər. Dövlət qurumlarının və vətəndaşların kiber təhlükəsizlik tövsiyələrinə ciddi riayət etmələri tövsiyə olunur.